Yaxşı insan olmaq üçün nə etmək lazımdır? Məncə yaxşı insan olmaq öncə özündə dəyişikliklərdən başlayır. Sən əgər özünü dəyişmək gücün varsa, özünü dəyişmisənsə, sən yaxşı insan olacaqsan və bizi yaxşı insan olmamağa dəvət eləyən, bizi ora aparan, bizim içimizdə olan hisslərdir. Yəni insan anlayır ki, səhv yolu gedir, ancaq yenə də gedir. Bizim ən böyük edəcəyimiz mərdlik özümüzdə olan o hissləri kontrol etməkdir. Mən Hər bir insan hökmdardır kitabında yazıram. Dağa çıxmaq çətindir, ancaq dağa çıxmamaq asandır. Səhər oyanmaq çətindir, kitab oxumaq çətindir, ancaq oxumamaq, bunun əksini etmək asandır. Və bizlər çox vaxt asan tərəfi seçirik. Yaxşı insan iradəli insandır. Yaxşı insan düz bildiyinin arxasınca gedəndir. Yaxşı insan ailəsi üçün, cəmiyyəti üçün faydalı olanı seçəndir. Ancaq bəzən faydalı olan çətin olur. Bəzən faydalı olan uzun bir yol tələb eləyir. Yaxşı və pisin fərqi onda deyil ki, biri anlayır, biri anlamır. Qətiyyən. Hamı anlayır. Bir insan üçün ən güclü hakim onun özüdür. Yəni adam öz səhv etdiyini anlayır. Özü tək olsa, öz özlüyündə başa düşür ki, bu səhv elədi. Bunun qəlbini qırdı, günah bundaydı. Ancaq məsələ budur ki, başa düşmək başqa, o başa düşdüyün əsasında hərəkət etmək başqa. Bax, ən böyük problem o hərəkət etməkdədir. Yaxşı və pisi ayıran da o hərəkətdir. Anlamaq mərhələsində yaxşı pisi hamı anlayır. Bəzi əxlaqi nəzəriyyələr, bunlar aksiomlardır. Yəni bunu sənə heç kəs deməli deyil və deməsə də sən anlayırsan. Məsələn, burada kim anlamır ədalət yaxşıdır? Kim deyir ədalət pisdir? Ancaq həyatda nə qədər ədalətli davranırıq? Məsələn, burada kim iddia edir ki, zülm gözəl bir şeydir? Hamı elə düşünür, yox. Yəni heç kəs istəmir ki, özünü zalım kimi göstərsin. Çünki hamı başa düşür ki, zülm pisdir. Yaxşı, niyə bəzi adamlar pis olur, bəziləri yaxşı? Yaxşı qonşu, pis qonşu bölgüsü niyə yaranır? Yaxşı qohum, pis qohum. Yaxşı həyat yoldaşı, pis həyat yoldaşı. Yaxşı övlad, pis övlad. Bu bölgü nədə yaranır? Bax, o istədiyi edib etməməkdə. O əməl mərhələsində. Hər kim burada məsələni həll eləyə bilsə, olacaq yaxşı insan.